Sürət həddini aşmağa görə cərimələr artırılır. Yeni qiymət nə qədər olacaq? Bu barədə bir qədər sonra daha ətraflı məlumat verəcəyik. Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Günün ilk xəbər buraxılışını sizə mən Günay Murad təqdim edəcəm. Amma öncə anonslarımız olacaq, izləyək. Rusiyanın təyin etdiyi yeni səfir Azərbaycanda Xarici İşlər Naziri diplomatı qəbul etdi. Yunanistan alovlar içində iki bölgədə güclü meşə yanğınları başladı. Sürət həddini aşmağa görə cərimələr artırılır, yeni məbləğ açıqlandı. İndi isə daha ətraflı. İyulun 17-si saat 21:25-dən iyulun 18-i saat 00:15-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gorus və Dəvəli rayonları istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Laçın rayonunun Malıbəy yaşayış məntəqəsi və Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib, ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülüb. Davam edirik. Azərbaycan tərəfinin etdiyi bütün xəbərdarlıqlara baxmayaraq, separatçılar öz əməllərindən geri qalmır. Bu dəfə Qarabağda uşaqlara silah verib, onları terrorist kimi yetişdirdikləri ilə bağlı görüntülər yayılıb. Həmin videolar erməni Telegram kanallarında paylaşılıb. Xankəndidəki separatçı qüvvələr az yaşlı uşaqlardan terrorçu hazırlayır. Erməni Telegram kanallarında yayılan bu videoda oğlan uşaqları əllərində silah, dillərində Miyatsu şüarları ilə yürüş edirlər. Uşaqlardan biri də az yaşlı David Petrosyandır. Əlinə kitab alıb elm arxası ilə düşmək əvəzinə ona əlinə silah verib azərbaycanlılara nifrətlə yanaşmaq öyrədirlər. Bu kadrlar İrəvanın sülhə sadiqliyi ilə bağlı ikiyüzlü bəyanatlarına baxmayaraq ermənilərin müəyyən düşmən obrazına malik azərbaycanlılara nifrət edən nəsil yetişdirməkdə davam etdiyini sübut edən daha bir faktor. Elə separatçıların daha bir yalanı üzə çıxıb, belə ki, onların heç də dedikləri kimi acından ölmədiklərini nümayiş etdirən görüntülər yayılıb. Toy, nişan, kef məclisləri təşkil edərək yeyib içən ermənilərin görüntüləri sosial şəbəkələrdə paylaşılıb. Bir dedikləri ilə digər üst-üstə düşməyən separatçılar bununla da bir daha öz yalanlarını ifşa ediblər. Bu görüntülər Xankəndidə separatçıların yaratdığı süni humanitar böhrana məruz qalan və güya acından ölən erməni sakinlərinin son günlərdə keçirdikləri şənliklərdəndir. Kadrlardan da heç bir ərzaq qıtlığının olmadığı aydın görünür. Separatçıların sakinlərin acınacaqlı obrazını yaratmaq üçün qadın və uşaqlardan da sui-istifadə etməsi sirr deyil. Bir tərəfdən erməni Telegram kanalları bildirir ki, Xankəndidə bağçada güya uşaqlar bir aydır ki, meyvə dadına həsrətdir. Eyni zamanda İrəvanda separatçıların təşkil etdiyi mitingdə yenə də az yaşlılar önə verilib və körpələri Miyatsum şüarları ilə Rusiya səfirliyinin önünə toplayıblar. Eyni səhnəni BMT-nin İrəvandakı ofisi önündə də görmək olar. Digər tərəfdən isə yayılan görüntülərdə Xankəndi sakinlərinin normal həyata davam etdiklərinin şahidi oluruq. Toy, nişan, bayram qeyd edən erməni sakinlərin masalarının üzərində bütün naz-nemətlər var. Uşaqların qarnı tox deyib gülüb oynayırlar. Sosial şəbəkələrdə Xankəndidə yaşayan ermənilərin kadrlarını izlədikdə, orada heç bir humanitar böhran olmadığını müşahidə edirik. Qısası, separatçıların yaratmaq istədiyi acınacaqlı məzlum fonu riyakarlıqdan başqa bir şey deyil. Üstəlik, erməni sakinlərin tədarük ehtiyaclarına gəlincə Azərbaycan tərəfindən Ağdam-Bərdə yolundan istifadə etməklə yardım göstərmək imkanı mövcuddur. Daha 18 ailə, yəni 73 nəfər Laçına yola salınıb. Oxaz xəbər verir ki, bu gün növbəti köç karvanı Lökbatanda məcburi köçkünlər üçün salınmış Qovu Park 3 yaşayış kompleksindən yola düşüb. Bununla da Laçın şəhərində 111 ailə, yəni 424 nəfərin daimi məskunlaşması təmin edilib. Davam edirik. Rusiyanın ölkəmizə təyin etdiyi yeni səfir artıq Azərbaycandadır. Xarici İşlər Naziri Ceyhun Bayramov diplomatla görüşüb. Nazirlikdən verilən məlumata görə səfir etimadnaməsinin sürətini Ceyhun Bayramova təqdim edib. Xarici İşlər Naziri Ceyhun Bayramov Rusiyanın ölkəmizə yeni təyin olunmuş səfiri Mikhail Yevdokimovu qəbul edib. Bu barədə Xarici İşlər Naziri ilə bildirilib. Görüşdə səfir Mikhail Yevdokimov etimadnaməsinin sürətini Nazir Ceyhun Bayramova təqdim edib. Nazir Ceyhun Bayramov səfiri təyinatı münasibəti ilə təbrik edərək ona ölkəmizdəki diplomatik fəaliyyətində uğurlar arzulayıb. Görüş zamanı Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin Ermənistan tərəfinin mövqeyinə istinadən şərtləndirilməsinin qeyd olunan çərçivəyə uyğun olmadığı bildirilib.
Laçın sərhəd buraxılış məntəqəsinin fəaliyyəti ilə əlaqədar bölgədə gərgin humanitar vəziyyət yarandığı barədə iddiaların reallığı təhrif etdiyi vurğulanıb. Uzun müddət ərzində Rusiyanın da tərəf olduğu üçtərəfli bəyanata zidd olaraq Laçın yolundan istifadə etməklə aparılan qeyri-qanuni fəaliyyət, Ermənistandan Azərbaycan ərazisinə hərbi təchizat və minalar daşınması faktları xatırlanıb. Azərbaycan tərəfinin Laçın sərhəd buraxılış məntəqəsi yaratmasının suveren hüququ olduğu, qanunazid fəaliyyətlərin qarşısının alınması, habelə şəffaflığın təmin olunması məqsədi daşıdığı bildirilib. Buna baxmayaraq, Ermənistan tərəfinin məntəqəyə qarşı 15 iyun və iyul ayının əvvəlində təxribatlardan əl çəkmədiyi qeyd olunub. Azərbaycan tərəfi isə yenə də erməni sakinlərin bu məntəqədən keçidi üçün şərait yaradıb. Eyni zamanda Azərbaycanın erməni sakinlərinin ehtiyaclarının qarşılanması üçün Ağdam-Xankəndi yolundan istifadənin mümkün olduğu diqqətə çatdırılıb. Rusiya Xarici İşlər Nazirliyi tərəfindən qeyd edilən erməni sakinlərin hüquq və təhlükəsizliyi məsələsinə gəldikdə, bu məsələnin Azərbaycanın milli qanunvericilik çərçivəsində həll olunacağı və bu məqsədlə erməni sakinlərlə diyaloq təşəbbüsünün mövcudluğu qeyd edilib. Tərəflər daha sonra qarşılıqlı maraq doğuran digər iki tərəfli və regional məsələləri müzakirə ediblər deyə Xarici İşlər Nazirliyindən bildirilib. Türkiyədən sonra Yunanistanda da güclü meşə yanğınları başlayıb. Paytaxt Afina yaxınlığında baş verən yanğın nəticəsində dəniz kənarı ərazidə istirahət edən şəxslər ərazini tərk edib. Bundan başqa digər 6 ərazidə də təxliyə prosesləri başlayıb. Yunanistanın paytaxtı Afina yaxınlığında güclü meşə yanğınları başlayıb. Hadisə nəticəsində dəniz kənarı bölgədə istirahət edən minlərlə şəxs ərazini tərk etməyə məcbur olub. Güclü külək səbəbindən meşə yanğınları istirahət yerlərinə doğru yayılmağa davam edir. Bununla əlaqədar 6 ərazidə təxliyə prosesləri başlayıb. Yanğını söndürmək üçün ordu, polis qüvvələri və könüllülər də əraziyə cəlb olunub. Həmçinin amfibiya, təyyarəsi və helikopterlər vasitəsilə də havadan dəstək verilib. İkinci böyük meşə yanğını isə Afinadan təxminən 90 km qərbdə yerləşən kurort şəhəri Lotraki yaxınlığında baş verib. Adı çəkilən bölgədə uşaqlar və yaşlılar təxliyə olunub. Bu barədə yerli rəsmilər məlumat veriblər. Davam edirik. İnzibati xətalar məcəlləsinə edilən dəyişikliyə əsasən sürət həddini aşmağa görə cərimələr artırılıb. Bəs məbləğ nə qədər olacaq? Bu barədə süjetdən xəbər tutacaqsınız. Yolda sürət həddini aşmaya görə cərimələr artırılıb. Prezident İlham Əliyev bununla bağlı İnzibati Xətalar Məcəlləsinə edilən dəyişikliyi təsdiqləyib. Dəyişikliyə əsasən yolda müəyyən edilmiş hərəkət sürətinin saatda 41-60 km həddində aşmağa görə 200 manat məbləğində cərimə tətbiq olunacaq. Digər bir dəyişikliklə yolda müəyyən edilən hərəkət sürətinin saatda 61 km və daha artıq aşan sürücülər 300 manat məbləğində cərimələnəcək. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinin hazırki variantına görə yolda müəyyən edilən hərəkət sürətini saatda 41-60 km həddində aşmağa görə 150 manat, saatda 61 km və daha artıq aşmağa görə 250 manat məbləğində cərimə tətbiq edilir. Hava limanına gedən yolda piyada son anda qəzadan xilas olub. Bu barədə görüntülər sosial şəbəkədə yayılıb. Sürücünün sayıqlığı nəticəsində son anda faciədən qurtulmaq mümkün olub. Bakıda hava limanına gedən yolda təhlükəli anlar yaşanıb. Belə ki, yüksək sürətlə hərəkətdə olan avtomobilin qarşısına anidən piyada çıxıb. Sürücünün son anda manevr eləməsi sayəsində piyada qəzadan xilas ola bilib. Hadisə bununla da bitməyib. Öz zolağında hərəkət edən avtomobilin qarşısına bir neçə saniyə sonra anidən başqa bir avtomobil çıxıb. Sürücünün ayıq sayıqlığı nəticəsində bu məqamda da qəza baş verməyib. Avtomobilin müşahidə kamerasında qeydə alınan görüntülər sosial şəbəkədə yayılıb. Bakıda 12 mərtəbəli binada yanğın baş verir. Fövqəladə Hallar Nazirliyinə verilən məlumata görə hadisə Suraxanı rayonundakı binalardan birində qeydə alınıb. Əraziyə yanğın söndürənlər cəlb edilib. Bakının Suraxanı rayonunda 12 mərtəbəli yaşayış binasında yanğın olub. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Qaraçuxur qəsəbəsi Əhməd Mehbalıyev küçəsində baş verən yanğınla əlaqədar Nazirliyin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilasetmə Xidmətinin qüvvələri əraziyə cəlb olunub.
Yangın söndürənlərin operativ müdaxiləsi sayəsində 12 mərtəbəli yaşayış binasının 12-ci mərtəbəsində yerləşən iki otaqlı mənzilin eyvanında baş verən yangının genişlənməsinə, o cümlədən mənzilin digər hissələrinə keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Hadisə nəticəsində ümumi sahəsi 60 kvadrat metr olan mənzilin eyvanında 5 kvadrat metr sahədə məişət tullantıları və taxta qırıntılar yanıb. Hadisənin baş verdiyi mənzil, habelə digər mənzillər yangından mühafizə olunub. Bakıda müxtəlif ərazilərdəki zeytun ağacılarında naməlum xəstəlik yayılıb. Ağacıların qurumasına səbəb olan bu xəstəliklə mübarizə üçün xaricidən mütəxəssislər dəvət edilib. Artıq onlar ərazilərə gedərək mübarizə tədbirlərinə başlayıblar. Paytaxtın müxtəlif istiqamətlərində əkilmiş zeytun ağaclarında müxtəlif xəstəliklər yayılıb. Xəstəliklərin qarşısını almaq məqsədi ilə aidiyyəti qurumlar tərəfindən xaricdən dəvət olunmuş mütəxəssislər əraziyə cəlb olunub. We are facing here in the olive tree of old Baku. Biz burada Bakıda zeytun ağaclarının bakteriyası ilə üz-üzəyik. Bu bakteriyanın adı zeytun ağacı ebolasıdır. Bu, dünyada çox tanınmış bir bakteriya növüdür. Məsələn, İtaliya və İspanyada bu, milyonlarla ağacla aşkarlanıb. Əsas məsələ odur ki, bunun qarşısı vaxtında alınsın. Ona görə də biz indi ölü təbəqəni kəsəcəyik. Biz ağaca müxtəlif tibbi sistemlər köçürəcəyik. Asitli su verəcəyik və bakteriyaları öldürməyə çalışacağıq. Müxtəlif gücləndirici, tərkibcə güclü olan kalium və fosfor tərkibli gübrələrdən və digər bakteriyalara qarşı insektisidlərdən istifadə edilərək xüsusi mayələr hazırlanır və ağaçların diblərinə suvarılır. Eyni zamanda ağaçların gövdəsində deşiklər açılaraq, xüsusi qurğularla orada dərman insektisidlər yerdilir ki, ağaçlarda xəstəlik davam etməsin, xəstəliyin qarşısı alınsın. Xarici mütəxəssis kim tərəfindən cəlb olunub? Xarici mütəxəssis Bakışar İcra Hakimiyyətinin təşəbbüsü ilə cəlb olunub. İzraildən Qabeliya mütəxəssis kimi dəvət olunub Azərbaycana və apardılan analizlər nəticəsində aşkar olunub ki, bu bakterial xəstəlikdir. Eyni zamanda qlobal iqlim dəyişikliklərində bu ağaçların xəstələnməsində xüsusi rolları vardır. Yerli mütəxəssislər kifayət etmirdi, xaricdən mütəxəssis cəlb edilib. Yerli mütəxəssislər də var, ancaq ümumiyyətlə belə xəstəliklər dünyada deməli son zamanlar əmələ gəldiyindən bu, yəni ümumdünyəvi beynəlxalq nəticəyə gəlmək nöqtəyi nəzərindən kənardan mütəxəssislər cəlb olunur və fikirlərin yəni üst-üstə düşməsi analiz olunur. Doğrudan da bizim gəldiyimiz nəticələri onlar da təsdiq edir. Bu xəstəliyin olması ilə bağlı rəyi xarici ekspert verib, yoxsa yerli ekspertlərimiz, yəni yerli mütəxəssislərimiz? Yəni, yerli, istər xarici ekspert, istərsə də biz, yəni ümumi rəyə gəlmişik ki, bəli, bunlar bakterial xəstəliklərdir. Yəni, özünüz qərar verə biləcəkdirsə, xarici mütəxəssisə ehtiyac var idi? Bir daha əmin olmaq üçün biz xarici mütəxəssisləri də dəvət edirik. Nə qədər vəsait ayrılıb xarici mütəxəssisin cəlb olunması? Vəsait ayrılması bundan sonra nəzərdədir. Bu, qonaq tipdə dəvət olunmuş bir mütəxəssisdir. Belə hörmətli tamaşaçılar, bu saata olan xəbərlərimiz bu qədər. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, növbəti xəbər buraxılışında görüşərik.